Üzünüzü hara tutursunuz tutun, tarixi həqiqətin qibləsi oradır. Rusiyalı deputatlar və ekspertlər işğaldan azad olunan torpaqlarımıza səfər etdi. Onlar 27 illik işğalın nəticəsi olaraq Ağdamda dağıdılmış evləri, mədəni tarixi abidələri, qəbirləri öz gözləri ilə görə bildilər. ...44 günlük vətən müharibəsi bizə yaşatdığı qələbənin sayəsində ilk dəfə olaraq mən də işğaldan azad edilən Qarabağ torpağına ayaq bastım və bugün həmkarım Elxan Hüseynovla birlikdə Ağdam şəhərindəyim. Qeyd edim ki, Qarabağın qapısı hesab edilən Ağdam şəhərinə səfərimizin məqsədi bugünlərin Rusiyalı deputatlar və ekspertlərin məhz Ağdam şəhərinə səfər etməsi çərçivəsindədir. Rusiya Dövlət Dumasının Vahid Rusiya Partiyasından olan deputatı Oleq Valinçuk, Rusiyanın Liberal Demokrat Partiyasının Dövlət Dumasındakı fraksiyası rəhbərinin müşaviri Sergey Voronin, Liberal Demokrat Partiyasının deputatı Sergey Kalaşnikov, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karoçenko, jurnalist, yazıçı və publisist, Den TV-nin aparıcısı Dianis Kaptar, siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markovun da daxil olduğu nümayəndə heyəti ilk olaraq Ağdamda Qarabağ xanlarının türbələrində yerləşdiyi İmarət qəbristanlığında oldular. Xurşudbanu Natəvanın qəbrini ziyarət etdilər. 18-ci əsrin yarısında Qarabağ xanlığının yaradıcısı Ağdamda özü üçün Ağdaşdan imarət tikdirmək barədə əmr verir. Həmin imarət uzun müddət ətraf kəndlərin sakinləri üçün bir növ orientir rolunu oynayırdı. Bu mənada Ağdam günəş şüaları nurlanmış işıqlı Ağ ev deməkdir. Ağdama ilk dəfə səfər edən Rusiyalı deputatlar və ekspertlərlə də bu tarixi məlumatları bölüşdüm. Təəssüf ki, danışdıqlarım və bugün Ağdamda gördüyümüz mənzərə heç də şəhərin adının mənasını əks etdirmir. Qarabağın mədəni irsinin erməni vandalları tərəfindən dağıdılmasının əyani olaraq şahidi olan Rusiyalı rəsmilər gördükləri mənzərədən dəhşətə gəldiklərini dedilər. Это настоящий вандализм, это настоящий геноцид и другого здесь не подберёшь слова. Bu əsl vandalizmdir, genosiddir. Bunu başqa sözlə ifadə etmək olmaz. Burada gördüklərimiz insanlıqdan, mənəviyyatdan çox-çox uzaqdır. Təəssüf ki, bir çox müharibələri görmüşəm. Bunlar gördükdə yalnız bir arzu ilə yaşayırsan. Necə etmək olar ki, bu münaqişələr dayansın. Mən əminəm ki, tezliklə bu gözəl yerlərdən uşaq gülüşünün səsi gələcək. İnsanlar yenidən evlərini tikəcək və bağlar çiçəklənəcək. Скоро-скоро уже на этой земле и звенящие голоса детей и восстановленные вот эти прекрасные дома и будут цвести сады здесь. Ну, сзади меня развалины города Агдама. Ağdam znal весь Советский Союз. Arxamda Ağdam şəhərinin dağıntılarıdır. Ağdam bütün keçmiş SSR-də tanınırdı. Və bugün gözəlləşən şəhər əvəzinə dağıntıları görəndə məyus olursan. Belə bir vəhşiliyə görə heç kəsə haqq qazandırmaq olmaz. Şəhərin dağıdılmasına görə günahı olanlar cinayətə cəlb olunmalıdır. Более гуманными, более разумными. Конечно, первое впечатление – это гибель города Ağdama. 27 illik işğalın nəticələrini bugünə də yalnız ekrandan seyr edə bilirdim. Bugün isə 3-10 illiyə yaxındır ki, sahibinə qovuşacağı günü gözləyən torpağa toxunmaq, onu hiss etmək niskilli olduğu qədər də qürurluydu. Amma Ağdamın tamamilə viran qalmasını, dağıdılıb talan edilməsini, burada bir zamanlar yaşanan həyatdan və yaradılan gözəllikdən bugün əsər əlamətin qalmamasını canlı olaraq görmək insanın sözün əsl mənasında qanını dondurur. İşğaldan sonra xarabalıqlara dönən Ağdam şəhərini 2008-ci ildə Lonely Planet adlı beynəlxalq jurnalı Qafqazın Hirosiması adlandırır. 2010-cu ildə isə Əl Cəzirə saytı evlərinin damları olmayan Ağdamı ruhlar şəhəri siyahısına salır. İşğal zamanı Ağdam şəhərində törədilən dağıntıların miqyası ilə tanış olan Rusiyanın Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov erməni vandalizminin sərhəd tanımadığını deyir. Главное впечатление – это все-таки скорбь по поводу некое разочарование в роде человеческом. Gördüklərimi böyük kədər hissi ilə qarşıladım.
Təəssüf edirəm ki, bunu edənləri də insan adlandırırlar. Belə böyük şəhəri tamamilə dağıdıblar. Onlar 30 il azərbaycanlıları doğma torpaqlarına gəlməyə qoymurdular. İnsanlar 100 illiklərlə burada yaşayırdı. Amma indi torpaqlarından qovulublar, öldürülüblər. Hər yer dağıntıdır. Məsciddə donuz saxlamaq isə böyük bəşəri cinayətdir. Amma bununla belə sevinirsən ki, torpaqlar işğaldan azad edilib. İndi minalardan təmizlənmə işlər gedir. Ekskavatorlar, traktorlar gətiriləcək. Təmir işlərinə başlanacaq və şəhər tamamilə bərpa olunacaq. Мы абсолютно уверены, что азербайджанский народ восстановит этот город. İlk dəfə Qarabağ torpağına ayaq basan Rusiyanın Liberal Demokrat Partiyasının Dövlət Dumasındakı fraksiyası rəhbərinin müşaviri Sergey Voronin Qarabağda infrastrukturun tezliklə bərpa olunmasını dilədi. Общее впечатление разрухи, пока которую мы наблюдаем. Земли безлюдные, пока, как сказали нам даже, птицы не летают. Dağıntıları görürük. İnsanlar yoxdur. Hətta bizə dedilər ki, burada quşlar belə uçmur. Bu cür torpaqlarda olanda hiss edirsən ki, əcdadların burada izi, hissi və duyğuları var. Arzu edək ki, tezliklə təmir bərpa işləri öz nəticəsini göstərsin. Они дадут свои результаты. Hazırda Ağdam şəhər Cümə məscidinin damındayıq. Buradan açılan geniş mənzərə ürək ağrısı ilə seyr edilir. Çünki erməni vandallığının görüntüləri göz önündədir. Bu haqda fikrimi təbii ki, səfər çərçivəsində Rusiyalı deputatlar və ekspertlər də bölüşür. Eyni ilə yazıcı, publisist, kapitar Dionis Leonidovich də bu fikirdədir. Здравствуйте. Добро пожаловать. Здравствуйте, здравствуйте. Azərbaycan torpaqlarında xoş gördük. Gördüklərinizin təfərrüatını bölüşərdiniz. Я, в принципе, уже некоторым каналам давал интервью. Могу здесь только повториться. Mən digər kanallara da müsahibəmdə öz təəssüfümü bildirdim. Bizə Rusiyada da baxacaqlar. Siz bunları çox görmüsünüz. O öz yerində. Bu sizin üçün yeni xəbər deyil, amma Rusiyada bəziləri müharibənin nə dərəcədə ağır olduğuna şübhə ilə yanaşır. Əgər kimsə bilmirsə, inanmırsa, baxsınlar, şahid olsunlar müharibənin törətdiyi fəsadların. Belə böyük şəhər necə dağılıb və xarabalığa çevrilib. Müharibənin nəticələri dəhşətdir. Ən əsas məqam isə ondan ibarətdir ki, Ağdam hərbi əməliyyatların aparıldığı bir vaxtda deyil. Onlar bitəndən sonra dağıdılıb. Rusiyanın tanınmış hərbi eksperti Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karoçenko da deyir ki, bu cinayəti törədənlər cəzalanmalıdır. Очень тяжёлое впечатление, потому что город Ağdam уничтожен полностью. Təəssüratlarım ağırdır, çünki Ağdam şəhəri tamamilə vəhşicəsinə dağıdılıb. Evlərdən əsər əlamət qalmayıb, məscid isə möcüzə nəticəsində salamat qalıb. Çünki erməni hərbçiləri minarələrdən döyüş əməliyyatlarını izləyərək onları idarə edirdilər. Bu hərbi cinayətdir və bu işdə olan hər kəsi, erməni siyasətçilərini, hərbçilərini məsuliyyətə cəlb etmək və cəzalandırmaq lazımdır. Bugün yer üzündə belə şəhərlər yoxdur. Hiroshima, Nagasaki artıq bərpa olunublar. Bura bütün dünyanın siyasətçilərini gətirib erməni vəhşiliyi ilə tanış etmək lazımdır. Я бы очень хотел сюда, чтобы привезли президента Франции Макрона, который выступает защитником и лоббистом Армении. Mən çox istərdim bura erməni lobbisini dəstəkləyən Fransa prezidenti Macron, Fransa senatının spikeri gəlsin və görsünlər ki, onların müdafiə etdiyi erməni siyasətçiləri böyük bir şəhəri necə viran qoyublar. Bunu bağışlamaq olmaz. Bu, hər bir azərbaycanlının qan yaddaşıdır. Sizə müharibənin bu yaralarından tezliklə sağalmağa arzu edirəm. Düzdür, bunun üçün nə 10, nə də 15, bəlkə də uzun illər lazım olacaq. Çünki belə dəhşətli dağıntılar bugün insan bəşəriyyətində yoxdur. Даже не 10, не 15 лет, а может быть больше. Потому что разрушено все, еще раз говорю, это в современной истории человечества, наверное, таких примеров больше нет. Ermənistan işğal zamanı Azərbaycan ərazisində törətdiyi vandalizmi öz gözləri ilə görən rusiyalı rəsmilər Ağdama səfər çərçivəsində dağıdılan infrastruktur obyektləri, Ağdam Milli Dram Teatrının qalıqları ilə tanış oldular. Onlar Ağdamın Şəhidlər Xiyabanını da ziyarət etdilər. Həmçinin ermənilərin dağıdaraq dəyişikliyə uğratdığı tarixi Azərbaycan abidələrindən biri olan Şahbulaq qalasında da oldular. Rusiyadan olan deputatlar və ekspertlərə ermənilərin ərazini işğalda saxladığı müddətdə apardıqları qeyri-qanuni tikinti işləri ilə Şahbulaq qalasının tarixliyinə xələl gətirdiyi, Ağdamı tərk edəndən sonra Şahbulaqda yerləşən muzeyi də dağıdaraq qarət etdikləri barədə məlumat verildi.
Məlumat üçün qeyd edək ki, Şahbulaq qalası və ya Tərnəküt qalası Qarabağ xanı Pənahəli xan tərəfindən 1751-1752-ci illərdə inşa etdirilən qala divarlardır. Memarlıq abidəsinin tikinti işləri Ağdamın Şahbulaq adlı ərazisində aparılıb. Ehtimal ki, qalanın adı elə burada yerləşən Gür Sulu Bulağın adından, Şahbulaq adından götürülüb. Şahbulaq saray kompleksinin şimal qərbində, elə bulağın yaxınlığında kiçik ibadət zalına və külaf rəngidən ibarət çox da böyük olmayan bir məsciddə inşa edilib. Təəssüf ki, Şahbulaq qalası da dəfələrlə ermənilər tərəfindən ağır artilleriya və tank atəşlərinə məruz qalıb. Şahbulaq adlanan bu ərazi Rusiya nümayəndə heyətinin səfər çərçivəsində baş çəkdiyi sonuncu ərazi oldu və bununla da Ağdam şəhərinə və Ağdam rayonuna səfərimiz başa çatır. Əmin olun ki, tezliklə Ağdam Qarabağın gözəl və dilbər güşələrindən birinə çevriləcək və arzusunda olan hər bir kəsə bu torpağa ayaq basmaq və havasını içinə çəkmək nəsib olacaq.